Uman yerdən küsərlər, bilmirəm. Sadəcə olaraq bilirsiniz, mən birinci rəddə oturmuşdum. İlk konsertin ilk günü idi, 5 idi. Və mən o günü bütün tədbirlərimlə imtina eləmişdim. Sağ olsunlar, mənə dəvətnamə vermişlər. Birinci rəddə özü düz səhnə ilə belə burnum səhnəyə dəyirdi. Yəni o mənada. Sadəcə mənim orada həmkarlarım da var idi və mənim o 2000 nəfər içində məni sevənlər və sevməyənlər də ola bilərdi. Gözlənilməyən halda səhnənin ortasında, səhnəciyin ortasında Nadirin adının hallanması əvvəla belə qaldı. Biz əvvəla elə bir adım çəkiləndə mənim yanımda prodüserim əyləşmişdim ki, Rafael, mənim adım idi o. Dedi, hə. Bu şəhərdə uşaqları ilə bir küsüb, bir barışan Eliza Seyidcahandan fərqli olaraq Nadir deyəsən bu dəfə yaman inciyib. Belə baxdım ki, axı niyə? Axı nə üçün? Sən mən başa düşürəm, keçən dəfə məni parodiya elədilər. Mən normal bunu qəbul elədim, normal. Çünki, amma birdən-birə mənim orada dəxli olmayan bir yerdə, ya birisi dəxli olmayan. Elə bir ki, bu süfrəyə, bu süfrədə hər şey var. Bir dəxli olmayan bir neyməti gətirsən, neymət də dörəm, dəxlisiz bir şeydir. Ağac getirmək istəyirsən, burada yolqa ağacı. Və həmin şeylə, həmin o dərəcədə fərqli. Əvvəl yanıma belə baxdım, utancaq-utancaq, sonra o tərəfə baxdım. Gülüşlər oldu, düşmanlar sevindi, təbii ki, dostlar məyus oldu, ola bilər ki. Dedim, Rafael, biraz oturaq, 10 dəqiqə keçsin, biz sonra gedərik. Çünki mən artıq otura bilmirəm. Ya mən oturmalıydım, çünki şey, məni qəhər bürümüşdü, nəsə ola bilərdi o moment. Mən bir də görsənim ki, yəni ki, başdan xərəb deyiləm, amma o vurur, adam bir dadang vurur sənə təbii, belə ki, sən bunu eləyəcəksən. Mən bunu eləyəcəyimdən qorxdum. Və orada qəhərlənib hönkürləyəcəyimdən utandım və dostlarıma pis olmasın, başqa cür pis olmasın, elə qoy bu cür olsun və heç kimi hiss eləməsin. Olar, insanda ola bilər ki, qabaqda rəddə oturmuşam, o momentdə mənim halım xarab olub çölə çıxmışam. Amma yəqin ki, təbii ki, o səhnəni, səhnədən sonra 10 dəqiqə keçib getdiyimə görə tamaşaçı da onu hiss eləyib ki, Nadir getdi, birdən-birə yox oldu, iki masa boş qaldı, təbii ki. Qəlbinə dəyən sözün məhz nə olduğunu demək istəməyən Qafarzadəyə bu atmaca necə təsir eləyibsə, o gecəni belə yata bilməyib. Evə gəldim, çox məyus halda gəldim. Yoldaşım halımı soruşdu, dedim, heç bir şey, yəni ki, sən özün bilirsən, bizim bu qənilərikdə biz hal, hər dəm xəyalıq, halımız olur da, olmur da. Yox, nəsə olub sənə, dedim, dedim, yox, evə, üzr istəyirəm, yatağıma girdim, yuxu aparmadı, üzr istəyirəm, siqaret çəkməyən adam ki, məsələn, ayda ildə bir dəfə mən, o günü mən bəlkə bir paçka siqaret çəkdim, o gecəni. Bu şəhərin sakinləri Nadirin könlünü almaq yerinə ondan inciyə düşüblər. Mesaj gəldi ki, çox sağ ol mənim dostumdan, Müşfiq Abbasovdan, çox sağ ol elədiyin hörmətə görə. Mən də yazdım ki, əslində sağ ol sizə düşür, çünki siz məni pərt elədiniz. Mən gic olmamışam ki, durum gedib, həmişə də oturmuşam, qəşəng də alqışlamışam, sevinmişəm də. Hətta mən o anlarda olan şəkili çəkib Instagramda paylaşırdım. Mən də yazdım olaraq ki, əslində mən sizə uğur arzulayıram, mən ikisindən küsmürəm də. Amma o dəqiqə mənə çox pis təsir edir. Mən də insanam da, yəni mənə təsir edə bilmir. Mənim də sinirlərim var, mənim də təsir edə biləcək insanım da, mənim də orqanlarım var mənim. Və o yüzdən belə, bilmirəm, indi biz, mən bilmirəm, onlara küslü saymıram. Özüm küslü saymıram onlara, özümü. Amma ki, onlar da sayırsa, çox naxaq yerə sayırlar. Bir konsertlə hər şey. Yazıblar ki, bundan sonra biz səni heç bir verilişimizdə, konsertlərimizdə parodiya etməyəcəyik və sən də konsertdən yarımçıq getməyəcəksən. Bu da bir özlərinə məxsus şutka zarafatdır, yəni bu şəhərdə olan özlərinə məxsus. Nə olan xətrini çox istəyirəm olsun. Nadir Qafarzadə dost kimi özünü çox yüksək qiymətləndirdi. Ola bilər olan ətrafında dostlar olsun, çox dostlar olsun. Amma Nadir kimi səmimi dost olan yanında yoxdur, inanmıram. İç olmayacaq. Ümumiyyətlə, Nadir kimi o səmimi oğlan, Nadir dost olmağı bacarır. Sədaqətli ola bilir, etibarlı ola bilir. Mən ki, inanmıram ki, Nadir kimi Azərbaycanda oğlan var. Bu mənada. Sədaqətdə, etibarda, əl açıqlıqda, kimisə acısına ağrıyıb, öz acısı kimi qəbul edib, kimisə sevincinə şərik olub sevinən. Yəni ki, bunlar məndə var. Tərifləmirəm, özümü olan şeyi deyirəm.
Vəfalı dost Nadir Qafarzadə ilə zarafatçıl bu şəhərdə arasındakı bu inciklik ümid eləyirik ki, çox çəkməyəcək. Axı, əsil dostlar çəkişə-çəkişə bərkişirlər. Starlife Ayan baba kişi İvanın bir sirrinin üstünü açdı. Sirrinin açıldığını görən Ayan buna necə reaksiya verdi? Bizim Ayan adı ilə tanıdığımız Ayanın sən demə. İzləyin, biləcəksiniz. Starlife Ayanın hansı sirrinin üstünü açdı? Bildiyimizə görə, sizin sinif yoldaşınızdan öyrəndiyimizə görə adınız... Sirrinin açıldığını görən Ayan necə reaksiya verdi? Bu ümumiyyətlə sualları keçək. Bu yaxınlarda müğənni Ayan haqqında maraqlı bir xəbər eşitdik. Müğənninin bir sinif yoldaşının dediyinə görə, Ayanı uşaq vaxtlarında hamı Samirə kimi tanıyırmış. Eşitdiyimiz xəbərin doğru olub-olmadığını bilmək üçün müğənnini görən kimi sorğu-suala tutdu. Ayan, neçənci sinifə kimi Gəncə şəhərində məktəbə getmisiniz? Gəncədə 8-ci sinifə qədər oxudum, sonra təhsilimi Moskvada davam etdirdim. Bildiyimizə görə, sizin sinif yoldaşınızdan öyrəndiyimizə görə adınız Samir olub. Ümumiyyətlə, sualları keçək. Nə oldu belə? Niyə sualın üstündən keçmək istəyirsiniz? Biz sadəcə bilmək istəyirik. Eşitdiyimiz doğrudur, yoxsa yalan? Ümumiyyətlə, mənim qardaşımın adı Samirdir. Hər zaman deyirdilər ki, əkizik deyə, deyirdilər ki, belə olsun da. Yəni, belə Samir, Samirə, amma yox. Məsələn, amma yəhudilərdə belə bir şey var ki, deyəcəm bunu, bəlli bir yaşa can uşağın birinci adını çağırırlar, bəlli bir yaşdan sonra ikinci adını çağırırlar. Birinci adınız Samirə idi? Sənət adım Ayandı. Hə, deməli birinci adınız Samirə olub. Ayan, Samirə adını niyə xoşlamırsınız? Ehtiyatlı olun, Samirə adını daşıyan sənət dostlarınız sizdən inciyə bilər. Müğənnilərimizdə o adlar var, amma çox normal qarşılayıram. Qardaşıma görə çağırırdılar, nəyə görə? Çünki hər kəs deyirdi ki, belə olsa yaxşı idi. Şəxsən mənim rəhmətlik nənəm, Allah ölənlərinizə rəhmət etsin, mənim qızımın adı onun dilinə yatmırdı. Selena deyə bilmirdi. Məsələn, mənə Ayan deyə bilmirdi. Ana Arzad belə şeylər deyirdi, hərdən çaşırdı. Deyirdi bu qəribə, çünki mənim adımı anam fikirləşibdi. Yəni bizdə mənim Bayornu bacım var, dayımın qızı. Birinci adı Aytaçdır, ikinci adı ona Ada deyirik. Ayan, incimədin ki? İncidir. Heç vaxt. Əlbəttə, Ayan, kim nə deyə bilər ki? Seçim sizindir. Samirə adını istəməmisiniz, Ayan istəmisiniz. Biz sadəcə peşəmizə sadiq qalaraq eşitdiyimiz xəbərə aydınlıq gətirmək istədik. Və salam. Mətanət İskəndərli Starlife-ın bir istəyini gerçəkləşdirdi. Biz bu istəyi siz tamaşaçılar üçün istəmişdik. İnanırıq ki, ürəyinizcə olacaq. Mətanət İskəndərli Starlife-ın bir istəyini gerçəkləşdirdi. Hansı istəyini? Həmişə Xəzərin qoyununa gələndə bir gözəl bir dənə türk mahnısı var. Çox xoşuma gəlir onun sözləri. Səsindən martılar uyumaz oldu, səssizcə sahilə burun dalğalar. Konuşun bənimlə, sevgilim kimi, dinləyin dərdimi hırçın dalğalar. Konuşun bənimlə, sevgilim kimi, dinləyin dərdimi hırçın dalğalar. Vurun dalğalar, vurun dalğalar. Bəli, biz Mətanət xanımdan çəkilişlərin birində dəniz kənarında zümzümə elədiyi bu mahnını repertuarına əlavə eləməyini xahiş etdi. Xanım sənətçi də istəyimizi yerinə yetirdi. Xəzərin sahilində idi. Mən həmişə ümumiyyətlə, ha vaxt Xəzərin nə vaxtı dəniz kənarına getdim, özümdən asılı olmayaraq həmişə bu mahnını oxuyurdum. Yenə də həmən bir dəfə bir gün müsahibə verirdim sizə. Elə bu mahnını oxudum. Siz dediniz, ay Allah, Mətan xanım, nə olar bunu yazdırın da. O qədər belə ürəkdən istədiniz ki, mən onu yazdırdım, Şəhənə xanım. Vurun dalğalar.
xanım, bu mahnını neçə il əvvəl eşitmişdiniz? İnanırsınız, nə bilim, çox, neçə illərdir. Bəlkə də bir 20 ildir bu mahnı mənim beynimdə idi. Düz 20 il idi, amma yazdırmamışdım. Sizə ki söz verdim, gördüm elə ürəkdən məndən istədiniz ki onu. Elə, yəni, ürək, sizin necə deyim, o ürəkdən o cür istəməyiniz, mən de, dedim ki, hə, qoy yazdırın bu mahnını. Səsindən martlar uyumaz oldu, səssizcə sahilə. Xanım sənətçi mahnının ilk ifaçısı haqqında da danışdı. İlk ifaçısı Burhan Çəçan. Bilməm, Burhan Çəçan. Türk müğənnisi, gözəl müğənnidir. Çox bəyənirəm onun səsi. Müğənni Dalğalar adlı bu mahnıya klip çəkdirməyi də planlaşdırır. Ceyhun Kərimov, o dərhal, mən harada mahnılarımı oxuyuram, o dəqiqə o mənim mahnılarımın heyranıdır ki, çox gözəl rejissordur Ceyhun Kərimov. O eşitdi, deyir, ay Mətali xanım, nə olar, mən bunu çəkəcəm, deyirəm, ürəyin istəyir, çək. İnanırıq ki, bu mahnı Mətanət xanımın ifasında tamaşaçılar tərəfindən çox seviləcək. Elə biz də buna görə xanım sənətçidən bu mahnını yazdırmağı xahiş etmişdik. Təklifimizi qəbul elədiyi üçün çox sağ olsun, təşəkkür edirik. Xalq artisti Firəngiz Mütəllimova müsahibimiz oldu. Sənətkar səhhəti və sənət işlərindən danışdı. Son zamanlar səhhətində problem yaşayan xalq artisti Firəngiz Mütəllimovadan xəbərimiz var. Firəngiz xanım səhhəti haqqında danışdı. Getdim, yoxlanmağa gəldim. Şükür Allah, o da səhhətimdə yerindədir. Bir balaca indi dişlə bağlı problem yaşayır. O da keçib gedər. Şükür Allah ki, çətin günlər geridə qalıb. Yəni, yaxşı olmalıdır hər şey Allahın köməkliyinə. Bu tənli nə tənli idi? Hansı tənli? Bax, bax, bu tənli iş nə tənli idi? Mən sizi başa düşmürəm. Elçin var. Niyə başa düşmürsün? Deyirəm ki, bu tənliyin adı nədir? Nə tənli idilər buna? Bizim baxdığımız proses... Yox. Deyirəm, bu tənliyin adı nədir? Məhməd Quludu, Həsən Quludu. Siz zarafat edirsiniz. Boş zarafatdan zəhləm gedir. Bilirsiniz, müsəlman adı ilə adlanan tənlik... Ömrümdə görmüşəm. Boy. Hamısı ingilis, fransız adlarıdır. Siz də deyirsiniz, Məmməd, Məmməd Qulu. Əşi, cəhənnəm olsun fransız adlarda, bizim adlarda. Artıq özünü yaxşı hiss elədiyini deyən sənətkar tezliklə tamaşaçıları sevindirəcək. İndi inşallah gözləyirəm ki, dişlərim qutarım və ondan sonra da Akademik Milli Dram Teatrın səhnəsində bir gözəl bir piyes götürdüm. Orada bir yaxşı rol və... Tamaşaçıların görüşünə gəlin. Çoxdandır belə bir yeni rolda oynamıram. İndi istəyirəm oynayam. Xalq artisti, yeni film və seriallara dəvət almısınız sualımıza belə cavab verdi. Başqa təkliflər var, bəli var. Hətta film təklifi də oldu. Sadəcə bu çatdıra bilmədiyim və həmin vaxt burada olmadığıma görə filmə çəkilə bilmədiyim. Şahin Zəki tərəfindən dəvət almışdım, çəkilə bilmədim, çox təəssüflər olsun ki, amma istəyərdim çəkilim açığı. Başqa seriala da istəmirəm nəyə görə, çünki mən sevmirəm bir aktor və yaxud aktrisa 2-3 serialda eyni vaxtda çəkilsin. Həm tamaşaçı üçün maraqsız olur, həm aktorun özü üçün maraqsız olur. Ona görə də elə bir serial hələ ki nə qədər davam edir, varıq, öyrəşmişik. Xalq artistindən son zamanlar çəkilən filmlər haqqında da fikrini öyrəndik. Mən təqdimatlara gedə bilmədim, nə Müşfiqin, nə İlkin gəlin, yəni ki, ona görə yox, yenə də yəni...